Bu gün sizi İdman Akademiyası üzgüçülük hovuzundan salamlayıram. Dənizçilik Akademiyası ilə birlikdə İdman Akademiyasının üzgüçülük yarışı var və bizim tələbələrlə yanaşı digər universitetlərin tələbələri də birlikdə üzəcəklər. Görək bu yarışda kimlər çempion olacaq? Bu günləri yarışdayam, estafetdə iştirak edəcəm. Hal-hazırda axırıncı düşmüş müsabiqəyə onda birinci gəldim. Hər bir idmançıya uğurlar. Hər şey yaxşı keçdi. İndi gözləyirik estafeti. Belə yarışlar sizin üçün maraqlıdırsa, onlara gedib sizin üçün vloq edə bilərəm. Bayaqları mən üzdüm və birinci gəldim öz axılımda. Əminəm ki, biz birinci yer tutacağıq. Biz çempion olacağıq. Gəlir, gəlir, gəlir. Yaxınlaşır finişə. Və İdman Akademiyası birincidir. Biz çempionuq. Bugünkü tədbirdə də Media Labın əməkdaşları yüksək səviyyədə necə deyərlər, öz dəstəyini göstərdilər. Hamınıza uğurlar arzulayıram. Yeri gəlmişkən Sporttal kanalını da izləyin.